karşı savunmazlar. Beğeni solcuna. Bomboş kalmış Neşir Mehmet Mehmet. Nedense geldi oraya. Cemil Mesut'un karşısına. Sigorta için ama bomboş. Eziyette Elçin Kırtımov. Topu uzak günce gönderir. Belindeki güzel beyni. İlçin Kırtımov hususi sevincini başa çıkmıyorlar. Kariyer aslında az gol kurdu. Her defa dolu uğradım ben şehit oluyorum. Bana Demir Sürük'ü arenada o revana da vurmuştu. Tekminin eyni vaziyette düz eksik kapıya. 2-0 artık azalan bu maçtan bir kal koparma ümitleri biraz da eriyor. Brian Fogg. Orta xəttə gələn hərəkətsizsənsə, ləngsənsə təbii ki, cəzalandırılacaqsan. Ondan yolda Taqib fərdi mübarizədən məğlub ayrıldı. Qaydan pozmağa çalışdı, sonra o fikrindən daşındı. Kəş ki, qaydan pozardı, əgər Azal müstəvisindən baxsaq bu epizoda. İlkin Qırtımov, ikinci qolun müəllifi. Skarlatake. Skarlatake Xəzərlə İnkaranda oynayanda, o da vaxtaşırı fərqlənən futbolçularından idi, müdafiəçi olmasına baxmayaraq. Interdə hələ ki daha çox standart vəziyyətlərdən vururdu. İkinci zərbələrindən sonra başla və yaxud qoldan sonra Taqim Novruzovun hakimə etirazından sonra aldığı sarı bərəkə. Böyük ehtimalla Taqim qaydan pozmuşdu, niyə oyunu saxlamadı? Qüsur Ruslan Abışovun, Rəşid Abdullayevə qarşı Cumhurluğunun təkrarı. Hava mübarizəsi qayda pozulmuşdu. Fərdis qaydan pozmuşdu. Taqima qarşı Rəşad Abdullayev buradan vura bilər. Biraz çarəsiz. Sanki zərbə. Dərhal başladı Inter. Uzun ötürməklə səlahiyyət. Fərdis. Fokla mübarizəsi. Çox tez-tez üzə gəlirlər bugün. Hələ ki hücumçu deyərdim ki daha üstündür bu mübarizədə. Çünki birinci qolda da payı var idi Fərdisin. İkinci qolunda ötürməsi müəllif. Deniz, Erlan, Slavik top istirdi. Abbasov oynuyor ve şimdi bu defa Slavik solcan hücuma koşulur. Merkezde Ferdis'i ötürmüyorlar. Slavik Alkaşov, ötürme kapıya paralel. Fok değil bu. Azal'ın futbolcusu topu uzaklaştırıyor. Mehmet Mehmetov idi. Hatta özel kapıya dahil oldu. Bilmedim birinci epizodda derhal orada Ferdis'i görmeye, onlar da ötürmeye verme imkanı var mı Slavik'in? Belki vəziyyəti qiymətləndirək, oyundan kənar vəziyyətdən qorxdu, amma yox, burada geriyə paralel ötürmə, biraz irəli atdı topu və